Axşamınız xeyir, efirdə günə baxış proqramıdır. Əvvəlcə günün xəbər blokunu təqdim edirik. İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusif bin Əhməd Əl-Useymin Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə təbrik məktubu ünvanlayıb. Təbrikdə deyilir ki, İslam Əməkdaşlıq Təşkilatı Azərbaycan Respublikası ilə sıx əlaqələri, ölkənizin təşkilatımıza dəstəyini, təşkilatın yaradılmasının məqsədi olan İslam həmrəyliyinin təbliğində rolunu yüksək qiymətləndirir. Əmin ola bilərsiniz ki, İslam Əməkdaşlıq Təşkilatı üzv ölkələr arasında birgə dəyərləri təbliğ etmək, qarşılıqlı əməkdaşlığı gücləndirmək üçün səylərini bundan sonra da davam etdirəcək. Prezident İlham Əliyev Almanya Bundestagının Sosial Demokrat Partiyası Almanya Cənubi Qafqaz Parlamentlərarası Əlaqələr üzrə işçi qrupunun rəhbəri Johannes Kahrsın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Prezident İlham Əliyev Çin Xalq Respublikasının Xarici İşlər Naziri Wang Yinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Xarici İşlər Naziri Elmar Məmmədyarov ölkəmizə rəsmi səfəri çərçivəsində Çinin Xarici İşlər Naziri Wang Yi ilə görüşüb və danışıqlar aparıb. Nazirlər Azərbaycan-Çin əməkdaşlığının davam edən inkişafının hər iki ölkənin xalqlarının mənafeyinə uyğun həyata keçirilməsində və qlobal və regional səviyyələrdə sülh və təhlükəsizliyin möhkəmləndirilməsində maraqlı olduqlarını bildiriblər. Associated Press agentliyinin məqaləsində deyilir ki, UEFA ölkə rəhbərliyindən Mxitaryanın təhlükəsizliyi ilə bağlı təminat alıb və Arsenal klubuna hərtərəfli təhlükəsizlik planı təqdim edib. O da vurğulanır ki, Azərbaycan Futbol Federasiyası Asosiasiyası Mxitaryan və Arsenalın qərarını əsassız adlandırıb. Bildirilib ki, Azərbaycan tərəfindən təqdim olunan təminatın ciddiliyini şübhə altına almaq üçün heç bir əsas yoxdur. Məqalədə həmçinin Gənclər və İdman naziri Azad Rəhimovun açıqlaması da yer alıb. Biz hər zaman idmanı siyasi məsələlərdən ayırmışıq və bu, əlbəttə ki, Mxitaryana da aiddir. Mxitaryan Bakıya gəlməyəcəyini bəyan etdikdən sonra Azərbaycanın Xarici İşlər Nazirliyi bəyanat yayaraq onun təhlükəsizliyinin təmin olunduğunu bildirib və Ermənistanı manipulyasiyada ittiham edib. Ermənistan Xarici İşlər Nazirliyinin Arsenal Futbol Klubunun erməni əsilli oyunçusunun Bakıya səfər etməməsi ilə bağlı açıqlaması bu ölkənin daxili siyasi problemləri səbəbindən idmanı siyasi vasitəyə çevirmək cəhdlərindən xəbər verir. Arsenalın baş məşqçisi Unai Emery üçün Mxitaryan oyun qurucu mövqeyində oynamaq üçün Mesut Özil kimi əsas seçim deyil. Məsələn, Napoliya qarşı 4-1-də və Valensiyaya qarşı yarım final oyunlarında Mxitaryan ilk 11-likdə oyuna başlamayıb. Artıq qeyd edildiyi kimi Prezident İlham Əliyev Çinin Xarici İşlər Nazirinin rəhbərliyi etdiyi nümayəndə heyəti ilə Almanya Bundestagının bir qrup üzvünü qəbul edib. Hər iki ölkə ilə Azərbaycanın münasibətləri təqribən son 2 ildə artan xətt üzrə inkişaf edir. Almanya Avropa İttifaqının iqtisadi lokomotivi, Çin isə dünyanın ikinci iqtisadiyyatı və Avrasiyada liderdir. Bu iki qütbün ticarət əlaqələrində isə 3 quru xətt dəhlizindən biri, orta xətt nəqliyyat marşrutu Azərbaycandan keçir. Odur ki, Brüssel həm də Berlin, Bakı, Nursultan, Pekin iqtisadi ticarət marşrutu bu marşrutda məhz bu 5 paytaxt Berlin, Brüssel, Bakı, Nursultan, Pekin şəhərləri Avrasiya üçün hər gün daha çox strateji əhəmiyyət kəsb etməyə başlayır. Çinlə münasibətlərdə isə müsbət bir intensivləşmə müşahidə olunur. Prezident İlham Əliyevin Pekin səfəri zamanı Çinin prezidenti ilə görüşü, Azərbaycanla Çin arasında 821 milyon dollarlıq müqavilənin imzalanması və Si Jinpingin Azərbaycan prezidentinə son məktubu iki ölkə arasında yeni bir dönəmin başladığını deməyə əsas verir. Çin prezidentinin məktubunda iki mühüm məqama diqqəti cəlb etmək istəyərdim. Birincisi, Çin prezidenti vurğulayır ki, Çin-Azərbaycan münasibətlərinin inkişafına xüsusi əhəmiyyət verir. İkinci, Çin prezidenti iki tərəfli münasibətləri və bunu xüsusi qeyd etmək lazımdır. Bütün sahələrdə əməkdaşlığın daha yeni pilləyə yüksəlməsi üçün Azərbaycan prezidenti ilə birgə çalışmaq istədiyini öz məktubunda qeyd edir. Bunlar çox mühüm ismarışlardır. İndi isə gəlin məktuba bütövlükdə nəzər salaq. Sitat: Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra 28 il ərzində davamlı iqtisadi inkişaf yolu ilə irəliləyir, xalq sülh və rifah içində yaşayır, ölkənizin beynəlxalq statusu və nüfuzu daim artır. Mən Çin-Azərbaycan münasibətlərinin inkişafına xüsusi əhəmiyyət verirəm.
Bu yaxınlarda ikinci bir kəmər, bir yol beynəlxalq əməkdaşlıq forumu çərçivəsində biz sizinlə əhəmiyyətli görüş keçirdik və bir sıra razılıqlar əldə etdik. Ölkələrimizin və xalqlarımızın rifahı naminə iki tərəfli münasibətlərin və bütün sahələrdə əməkdaşlığın daha yeni pilləyə yüksəlməsi üçün sizinlə birgə səylər göstərməyə hazıram. Sitatın sonu. Çin Xalq Respublikasının Xarici İşlər Naziri Wang Yi'nin bu gün Azərbaycana gəlməsi və Prezident İlham Əliyevin onu qəbul etməsi də Azərbaycanın xarici siyasətində və beynəlxalq münasibətlərində mühüm bir hadisədir. Bu onu göstərir ki, prezidentlərin Pekində əldə etdikləri razılıqlar praktik müstəviyə tətbiq olunmağa başlayır. Həm də bu təkcə iqtisadi və ticarət məsələləri deyil. Yeri gəlmişkən, Pekindəki görüş zamanı Çin prezidenti Azərbaycanın ərazi bütövlüyü və suverenliyini dəstəklədiyini bəyan etmişdi. Bu, o anlama gəlir ki, Çin Azərbaycan üçün həm də beynəlxalq müstəvidə, o cümlədən geosiyasi məsələlərdə də iqtisadiyyatda olduğu kimi əlverişli tərəfdaşdır. Elə buna görə də Azərbaycan prezidenti Çin Xarici İşlər Naziri ilə görüşdə əlaqələrin strateji xarakterli olduğuna vurğu etdi. Prezident deyib ki, Çinə son səfəri zamanı Çin prezidenti ilə keçirilən görüşlər və aparılan səmərəli müzakirələr əlaqələrimizin strateji xarakter daşıdığını bir daha təsdiq etdi. Prezident həmçinin Çin Xalq Respublikasının Xarici İşlər Nazirinin ölkəmizə səfərinin Azərbaycanla Çin arasında əməkdaşlığın çox yüksək səviyyədə olmasını nümayiş etdirdiyini bildirib. Prezident İlham Əliyev həm də onu vurğuladı ki, Azərbaycan Çini daim onun üçün vacib olan məsələlərdə dəstəkləyir. Çin Xalq Respublikasının Xarici İşlər Naziri Wang Yi isə hətta Xi Jinpingi Prezident İlham Əliyevin dostu adlandırmaqla münasibətlərin hansı səviyyədə olduğuna işarə etdi. O, sizin dostunuz Xi Jinpingin salamlarını çatdırıram deyib. Bu, diplomatiyada çox mühüm bir jest sayılır. Xüsusilə də Çin kimi böyük tarixə, ağır və ağayana bir diplomatiyaya malik ölkə üçün bu mühüm jestdir. Wang Yi də Çin-Azərbaycan əlaqələrini strateji xarakterli əlaqələr adlandırıb və Xi Jinpingin Pekində verdiyi bəyanatı bir daha təkrar edib. Onun ölkəsi Azərbaycanın müstəqilliyini, suverenliyini və ərazi bütövlüyünü dəstəkləyir. Wang Yi'nin Azərbaycanda sosial-iqtisadi inkişaf və sabitlik haqda dedikləri də sadəcə diplomatiya xatirinə deyilmiş sözlər deyil. Bu bəyanatın da strateji əhəmiyyəti var. Bu deməkdir ki, Çin iqtisadi göstəriciləri sabit olan sosial və siyasi sabitliyə malik ölkəyə investisiya yatıra bilər, iqtisadi əməkdaşlığı dərinləşdirə bilər və nəqliyyat dəhlizinin təhlükəsizliyinə arxayın ola bilər. Çin Xalq Respublikasının Xarici İşlər Nazirliyinin bu bəyanatı həm də Çin investorları üçün, həm də Çin yox, elə Avrasiyanın başqa ölkələrin investorları üçün də bir zəmanət mesajıdır. Beləliklə, bütün dünyaya investisiya və yeni texnologiyalar ixrac edən Çinin prezidentinin məktubu və Xarici İşlər Nazirinin Bakıda bizə məlum olan bəyanatından çıxan nəticələr belədir. Çin Azərbaycanla əlaqələrini strateji tərəfdaşlıq əlaqələri kimi qiymətləndirir. Çin Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi və suverenliyini dəstəkləyir. Çin Azərbaycanla münasibətlərə xüsusi əhəmiyyət verir. İki tərəfli münasibətləri bütün sahələrdə yeni pilləyə qaldırmağı vacib sayır. Azərbaycanda iqtisadi, sosial və siyasi vəziyyəti yüksək qiymətləndirir. Bir daha qeyd edək ki, bu da strateji nəqliyyat dəhlizinə yüklərin cəlb edilməsi və investisiyaların yatırılması üçün mühüm bəyanatdır. Çin prezidenti özünün Azərbaycan prezidenti ilə münasibətlərini dost münasibəti kimi dəyərləndirir. Almaniya Bundestagının nümayəndələrinin səfəri də həm də Çin-Azərbaycan münasibətlərinin davamı və əksinə Çinlə əlaqələr Azərbaycan-Avropa əməkdaşlığının davamıdır. Yəni, biri digərini tamamlayır. Bundestag
nümayəndələri ilə prezidentin görüşü zamanı Azərbaycan və Almaniya arasında siyasi, iqtisadi və mədəni əməkdaşlığın genişləndirilməsinə dair fikir mübadiləsi aparılıb. Mayın 29-da Avroliqanın Bakıda keçiriləcək final oyunu ətrafında finalı görünməyən siyasi oyunlar davam edir. Mxitaryanı önə buraxmış erməni təbliğatının ardınca prosesə Amnesty International-da qoşuldu. Ənənəvi Anti-Azərbaycan İttifaqında bu dəfə Guardian qəzeti, erməni lobbisi Amnesty International-dır. Əvvəlcə Mxitaryanın Azərbaycana gəlməkdən qorxması haqda. Bütün dünya, xüsusilə Avropada da bilirlər ki, Azərbaycan təhlükəsizlik baxımından ən yaxşı ölkələrdən biridir. Azərbaycanda yalnız erməni snayperlərinin 6 və 13 yaşlı uşaqları hədəf almasından başqa son illərdə yeganə terror hadisəsi 2009-cu ildə Neft Akademiyasında olub. Erməni snayperlər 2013-cü ildə Tovuzda 30 yaşlı dinç sakini, 2011-ci ildə 13 yaşlı Şahmaliyeva Aygün Zirəddin qızını, 2011-ci ilin martın 8-də Ağdamın Orta Qərvən kənd sakini 9 yaşlı Fariz Bədəlovu qətlə yetirdilər. 1993-94-cü illərdə Bakı metrosundakı terror aklarının da ermənilər tərəfindən təşkil edildiyi məhkəmə tərəfindən tam sübut olunub. 2009-cu ildə Neft Akademiyasında baş vermiş hadisə başqa ölkələrin və rəsmi məlumata görə həm də ermənilərin iştirakı ilə həyata keçirilib. Belə olan təqdirdə Mxitaryan nədən qorxur? Öz həmvətənlərinin ona qarşı terror aktı təşkil edəcəklərindən ehtiyat edirsə, bu başqa məsələdir. Ona görə ki, Azərbaycanda ermənilərdən və onlarla əlaqəli olanlardan başqa heç kim terror törətməyib. Bu mənada xəbərdarlıq edildiyi təqdirdə də İslam terrorizmindən deyil, erməni terrorizminə qarşı xəbərdarlıq daha məntiqli olardı. 2017-ci ildə Avropa ölkələrində və ən böyük paytaxtlarda 11 terror aktı olub. Orta hesabla aya təqribən 1 terror aktı düşür. 2015-ci ildə Avropa İttifaqı ərazisində həyata keçirilmiş, baş tutmamış və qarşısı alınmış bütün terror aktlarının sayı 211, 2016-cı ildə isə 142 olub. Söhbət baş tutmuş, bundan əlavə planlaşdırılmış, amma baş tutmamış aktların cəmindən gedir. İndi isə baş verənlərin bir siyasi oyun olduğunu və Azərbaycana bizim milli maraqlarımıza qarşı istifadə edildiyini, saxta mühakimələrə söhkəndiyini sübut edən başqa faktlar haqda. Azərbaycanda 2015-ci ilin 12-28 iyununda keçirilmiş Avropa oyunlarında Ermənistan milli komandası 25 idmançı ilə iştirak edib. Bir gümüş medal qazanıb və medal sıralamasında 38-ci yeri tutub və sağ salamat Ermənistana qayıdıb. Ukrayna komandasının tərkibində Bakıya gəlmiş və gümüş medal qazanmış erməni Gevorg Manukyana isə medalı şəxsən Prezident İlham Əliyev özü təqdim etmişdi. Ukraynanı təmsil edən gümüş medal mükafatçısı, the winner of the silver medal representing Ukraine, Gevorg Manukyan. Dünya görüşünün və mədəniyyətinin üz-üzə durmasıdır. Azərbaycan sülh, əməkdaşlıq, mədəniyyətlərin dialoqunu, sabitliyi və iqtisadi inkişafı, sosial rifahı ixrac edir. Bu, baxdığımız səhnə bunun real həyatda sübutudur. Ermənistan isə nifrət, snayper atəşi, savaş yayır, nifaq toxumu səpir. Mxitaryan ətrafındakı İnformasiya siyasəti də bunun sübutlarından biridir. Amnesty International-da bu saxta anti-Azərbaycan erməni təbliğatının cüzi fərqlə müstəvidə davamıdır. Artıq burada şübhəyə və tərəddüdə yer qalmayıb.
Çox qəribədir ki, Ermənistanda beynəlxalq idman yarışları zamanı Azərbaycan komandasının orada iştirakı məsələsi aktuallaşanda idmanı siyasiləşdirməmək məsələsi ortaya çıxır. Yəni, Azərbaycanda hər hansı beynəlxalq yarış keçiriləndə Azərbaycanın müsbət imicini formalaşdıracaq, Azərbaycan xalqını dünyada tanıdacaq, Azərbaycana turistləri cəlb edəcək, iqtisadi dividend gətirəcək tədbirlər olduqda belə anti-Azərbaycan təbliğat işə düşür. Eyni dividendləri Ermənistan götürəndə isə idmanı və musiqini siyasiləşdirməmək siyasəti tətbiq edilir. İndi studiyada qonağımız hüquq müdafiəçisi, vəkil, sahib Məmmədovdur. Sahib mənim, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Sahib mənim, siz necə düşünürsünüz? Amnesty International'ın bəyanatı ilə, yəni ki, siz tanışsınız. Amma giriş üçün ondan başlayaq ki, Bakıda keçiriləcək Avroliqanın final oyunu və insan haqlarının yaxından, uzaqdan necəsə bir əlaqəsi varmı? Bir müddət öncə biz sizlə burada o Arsenal və Liverpool komandaların məşqçilərinin məlum bəyanatlarını müzakirə etmişdik. O cümlədən o xarici ofisin, Böyük Britaniyanın o kiçik xəbərdarlığı. O zaman demişdik ki, bu kampaniya hələ başlayır, yeni belə deyək, hələ yeni başlayıb və daha sürəkli olacaq və buna məlum şəbəkələr də qoşulacaq və ölkə daxilindəki şəbəkədə qoşulacaq, Avropadakı şəbəkədə və bu doğrudan da baş verdi və gözlənilən idi. Amnesty International, bilirsiniz, 61-ci ildə yarandırılıb, Böyük Britaniyada yaradılmış beynəlxalq qeyri-hökumət təşkilatıdır. İnsaf naminə deyək ki, 60-cı illərdə, 70-ci illərdə onlar bir böyük özlərinə imic qazanmışdılar. Amma indi təəssüf ki, bu təşkilat o transmilli korporasiyaların, ayrı-ayrı güc mərkəzlərinin, dövlətlərin asıllığında olan bir təşkilata çevrilib. Niyə? Çünki dövriyyəsi az qala milyardlarla ölçülən bu təşkilat maliyyə mənbələrini həmin mərkəzlərdən, həmin dövlətlərdən, həmin maraqlı fondlardan alır. Onların içərisində erməni fondları da var və s. və belə deyək. Və təbii ki, beynəlxalq amnisti təşkilatının bu sıradan geri qalması təəccüb doğurardı, nəinki qoşulması. Guardian barədə siz danışdınız. Beynəlxalq amnisti təşkilatının bəyanatı absurddur. Birincisi, siz dediyiniz kimi, idman siyasətdən uzaqdır. İdmanı siyasətə qarışdırmaq, deməli, qarışdıranda o yalnız o dövləti vurmur, həm də idmanı vurmuş olur, idman nüfuzdan salmış olur. Yəni, bu Amnesty International əslində bu idman alətindən, idmandan dövlətə qarşı bir dubinka kimi istifadə etmənlə idmanın özünü nüfuzdan salmış olur. İkinci növbədə onlar bəyan edirlər ki, məsələn, Kate Allen, o London ofisinin rəhbəri deyir ki, Azərbaycan insan hüquqlarının qarşı baskını pərdələmək üçün idmandan istifadə edir. Necə istifadə edir? 40 min əcnəbi gələcək Azərbaycana. 40 min əcnəbi gəlib burada məlumat görəcək, toplayacaq bu ölkədə. Əgər burada onun dediyi total insan hüquqları pozuntusu varsa, bunu necə pərdələmək olur? Əksinə bunu açıb töhmək olur axı. Yəni, bəyanat, düzdür, orada bu əslində hansı addan istifadə edir etsin, burada insan hüquqları əsas məsələ deyil. İnsan hüquqları burada onlar üçün dövlətə baskı etmək üçün vasitədir. Amma məsələn görürsünüz, orada LGBT məsələsini ənənəvi olaraq yenə də bunu önə çəkiblər. O deyək ki, seksual azlıqların məsələsini qabardıblar. Sonra ayrı-ayrı şəxslərin adlarını başlayıblar çəkməyə və s. Hamısı bunlar təbii ki, o kampaniyanın tərkib hissəsi idi və gözlənilən idi. Onlar əvvəlcədən də bilirlər ki, bu futbol çempionat olacaq, bunu geri qaytarmaq mümkündür. Sonrakı kampaniyaları, sonrakı Azərbaycanda gözlənilən, məsələn, Azərbaycan hazırlaşır ki, Çempionlar Liqasında da ərzə versin, o da Bakıda keçirilsin. Məsələn, bu başdan onun qarşısını almaq üçün bax, bu kampaniyanın bir məqsədi odur ki, total kampaniyanın məqsədi odur ki, gələcək planlar Azərbaycanın böyük idman tədbirlərini, digər böyük tədbirlərini əngəlləmək üçün planlaşdırılan bir aksiyadır və eyni zamanda gözdən salma aksiyasıdır, fürsətdən istifadə edirlər. Bir halda ki, bunu artıq geri qaytarmaq mümkündür, bu çempionat olacaq. Və ən pis də odur ki, burada bir erməni futbolçusundan, belə deyək, babat bir oyunçu özünü
dünyada futbol, daha yaxşı futbolçu kimi tanıtdırmaq əvəzinə belə deyək dırnaqarası məşəqqətlərə düçar olmuş erməni xalqının nümayəndəsi kimi təqdim etdi və bu da bir acınacaqlı haldır və heç bir bu da görünür bir bu o xəstəlik əlamətidir ki, hansı ki bizim qonşu xalqa yoluxub və indi onların hətta məşhur idmançılarına da yoluxub. Bu çox pis haldır. Bu idmançı bu da siyasi məsələdir. Ona görə saxta siyasi məsələdir. Ona görə ki, bundan əvvəlki nə 4-də 1 finalda, nə yarım finalda Mxitaryan oynamayıb. Yəni ki, oyunda iştirak eləmiyib. Ona görə də onun finalda da oynamaması, yəni belə məntiqsiz görünür. Əslində, Azərbaycanın Mxitaryan adına problemi yoxdur. Və Azərbaycan bunu da sübut eləyib. Xarici İşlər Nazirliyi səviyyəsində bəyanat var ki, buyursun. Baxmayaraq ki, o Azərbaycanın sərhədlərini qanunsuz pozub, ona qarşı arz olunmaz qonaq statusu var, amma ad hoc ona Azərbaycana gəlməyə və onun təhlükəsizliyinə təminatla bağlı ölkənin, rəsmi dövlətin təminatı var. Və eyni zamanda siz bayaq yaxşı qeyd elədiniz. 25 erməni, birbaşa Ermənistandan gələn ermənidən yanaşı, başqa milli komandaların tərkibində də ermənilər gəlmişdi. Hətta onların birinə medalı da ölkə prezidenti cənab İlham Əliyev təqdim etmişdi. Və deyək ki, onlar 2 həftəliyinə gəlmişdi. 2 həftə 25-26 nəfər şəhərdə daha çox şəhərdə gəziblər, şəhərin müxtəlif yerlərində idman tədbirlərində paralel olaraq iştirak eləyiblər. İndi bunların təhlükəsizliyini Azərbaycan təminat vermişdirsə və indi bir günlük tədbirdə bir idmançının bir neçə saat Azərbaycanda olması ilə bağlı Azərbaycan hökuməti təminat verə bilmir. Ümumiyyətlə, Azərbaycanın Mxitaryan problemi yoxdur, amma erməni saytları görür nə yazır. Bütün dünyaya ağın yalan yazılar ki, Azərbaycan hökuməti Mxitaryana viza verməkdən imtina etdi. Məncə, mən belə başa düşürəm ki, Arsenalın baş məşqçisi də hətta bilirdi ki, o bura gəlməyib. Yəni, 4-də 1 finalda oynamayıb, yarım finalda oynamayıb. İndi finalda da oynaması az ehtimal olunurdu. Sadəcə bunu o, onsuz da yəqin ki, gəlməyəcəkdi, amma yəqin, bunu bir siyasi şöyə yəni, çevirdilər. Yəni, ötən dəfə də bu, o Arsenal Bakıda oynayanda, belə deyək, gəlməmişdi və o zaman heç belə bir kampaniya olmadı. Çünki bu iki klub arasında oyun səviyyəsində idi, amma heç onda da Azərbaycan hökuməti heç bir problem yaratmadı. Həm gözlənilir, ümumiyyətlə o Arsenalın tərkibindən çıxacaq. Yəni bu belə bir söhbətlər, belə bir söhbətlər də var, transfer söhbətləri də var, satılma söhbətləri də var. Bilmirəm, bu onun qiymətini artıracaq, yoxsa azaldacaq. Bilmirəm, amma hər halda bir idmançının, indi Avropa elə bir kluba səviyyəsinə qədər gəlib çatmış idmançının özünü bir alətə çevrilməsi, bir miskin vəziyyətə salması özü də bir, bu artıq fərdi problemdir, amma bir bədbəxtçilikdir bu. Amnesty International nə istəyir? Yəni, hətta burada, məsələn, tutaq ki, Guardian yayır bu informasiyaların yayılmasında və ümumiyyətlə istihsalında təşəbbüskar kimi çıxış edir, müraciət edir Arsenala, informasiya alır, yayır. 2015-ci ildə də Guardian çox fəal idi Avropa oyunları ərəfəsində. Elə Formula 1-in də ərəfəsində bunlar çox fəal idilər. Deyir ki, 150 siyasi məhbus var Azərbaycanda. Amma son əf fərmanından sonra 87 nəfər, yəni ki, o siyahıda olanlardan 87 nəfər səhv eləmişsə. 55 nəfər belə o tərtib olan siyahıda. Əslində, belə deyək, o adların müxtəlif siyahlara salınmış şəxslərin 50 nəfərdən artığı da. 50 nəfərdən artığı, yəni azad olunmuşdu. Yəni, bu 150 rəqəmi yenə hardan çıxdı? Mən dəfələrlə demişəm, hətta bizim o işçi qrupun iclasında da, mən son dəfə insan hüquqları məsələlərlə bir işçi qrupun iclasında da səsləndirdim, o F sərəncamın icrasından dərhal sonra olmuşdu, az sonra olmuşdu. Mən orada da dedim bu rəqəm aşağı düşə bilməz Azərbaycan. Hətta biz də bu şərti götürək, bütün o penitensiar məsələlərin qapısını aç buraq çölə, yenə də bu say azala bilməz. Çünki Azərbaycan üçün bu sayı qoymaqla Azərbaycanda həddən artıq insan hüquqlarının pozulmasının üçün bir rəqəm olmalıdır. 150 siyasi məhbus. Məsələn deyək də. Bu rəqəmi aşağı salmaq mümkündür. Yəni 150-dən aşağı düşən olan planları pozulur. Bir əvvəl planlar vardı ki, Azərbaycanda yeni provokasiyalar törətsinlər, talanlar törətsin bəzi müxalif qüvvələr, onların sayını artırsınlar. Belə bir plan vardı, onu da reallaşdıra bilmədilər. Və planlaşdırırlar ki, biraz belə deyək, bu toplaşma azadlığına çıxmış insanlar tutulmasına nail olsunlar. Orada
talanlar olsun vs. Buna nail olmayandan sonra o rəqəmi elə boş-boşuna deyirlər, 150. İndi məsələn, tutaq ki, onlardan desən ki, yaxşı, o 150 nəfər kimdir, gətir bura siyasın. Alıb bu dediyi adamları buraxsan, 5 gündən sonra yenə 150 olacaq. Yəni o rəqəm dəyişmiş, o sabit rəqəmdir. O arta bilər, azala bilməz. Azala bilər, nisbə azala bilər yalnız bir müddətə, keçid dövrünə. O rəqəm saxlanılacaq, bu bir Azərbaycanlar üçün baskıdır. Yeri gəlmişkən mən deyim, elə belə, bilirsiniz, Çempionlar Liqası da Madriddə keçirilir. Madridin də bu bilirsiniz siyasi məhbuslarla bağlı problemi var. Orada əsl siyasi məhbuslardır. O düz separatçılardır. Biz onları qarşı cəzanın tətbiq olunmasının tərəfdarıyıq. Çünki separatizmin əleyhiniyik biz bir dövlət olaraq, bir cəmiyyət olaraq. Amma hər halda bu belədir. Amma görürsüz, həmin o Amnesty International bununla bağlı heç nə demir. Amnesty International ənənəvi hansı, məsələn, onun fokusunda olan dövlətlər var. Yeri gəlmişən Rusiya çempionat ərəfəsində də belə bir kampaniya aparmışlar. Amnesty International may ayında Azərbaycanla bağlı bəyanatları intensivləşib. Məsələn, aprel, mart baxırsınız, iki bəyanatdır. Aprel bir bəyanat. Mayda intensivləşib. Mayın 3-də biri olub, ondan sonra biri, 17-sində biri olub, 19-sında biri olub. Art-arta gedir. Yəni, bu dövrdə, düz bu 29-una qədər, bu bəlkə bir neçəsi də oldu. Yəni, bu məhz idman... Yəni, deyirəm, 2015-ci ilin aprel mayında da var. Yəni, iyunda keçirilirdi. Bəli. Sonra 2016-cı il Formula 1 ərəfəsində çox intensivləşir. Belə çıxı ki, bu tədbirlər olmasa, bir də Eurovision-da ərəfəsində belə idi. Bəli, bəli. Yəni, biz illər üzrə götürüb bir qrafik şeyləsək, o intensivləşmə şeyləri görəcəyik ki, ancaq bu böyük tədbirlərin ərəfəsində intensivləşir. Amma stabil olaraq onlar Anti-Azərbaycan kampaniyasını həmişə aparırlar. Amma intensivləşmə məhz bu belə bizim böyük tədbirlər olanda. Məsələn, yeri gəlmişkən, Ermənistanda düzdür, bu miqyasda futbol idman yarışları heç vaxt olmayıb, yəqin ki, heç olmayacaq. Güləş üzrə Avropa çempionatı. O səviyyədə bu miqyas fərqi və deyək, çox böyükdür. Amma, məsələn, oldu da o çempionatla bağlı və o, belə deyək, 2012-2013 təfələməsi o illərdə. Bəli, o hadisələrdən, o Gülləbaran hadisələrindən filandan sonra, ondan sonra BMT-nin İşgəncələr Əleyhinə Komitəsinin, İnsan Hüquqları Komitəsinin, bir xeyli beynəlxalq təşkilatların ki, bu, deyək, o Gülləbaran edilənlərin təqib olunması prosesi getmir, xatırladırlar, bəyanatlar verirlər. Bu dövrdə, məsələn, Amnesty International-ın heç səsi çıxmadı. Belə deyək, maraqlı deyirdi, sifariş verən yox idi. Amnesty International nə istəyir sualına cavab versək, mən deyərdim ki, Amnesty International yox, onu maliyyələşdirənlər, onun arxasında duran güclər nə istəyir, onların istəkləri nədir? Məsələn, bu kontekstdə yanaşmaq lazımdır. Onların da istədikləri Azərbaycanın müstəqil siyasətin əleyhinə çıxmaqdır, Azərbaycanın, deyək, Avropa ilə o deyək o gözlənilən proyektlərin əleyhinə çıxmaqdır, iqtisadi proyektlərin əleyhinə çıxmaqdır və s. Yəni bu güclərin maraqları odur və o Azərbaycanı bu vəziyyətdə bu cür iqtisadi müstəqil, siyasi müstəqil görmək istəməyən istənilən qüvvələrin əslində amma burada həm də bir ortaq siyasi maraq görünür. Məsələn tutaq ki, Guardian da bu məsələlərdə həmişə Amnesty International-la bərabər fəal olur, amma Guardian həm də ermənilərin və onların maraqlarının müdafiəsində də fəaldır. Məsələn, biz sizlə bir dəfə müzakirə eləmişdik, erməni xaçqarlarının güya dağıdılması ilə bağlı yazını dərc etmək və bu məsələnin üstünə davamlı şəkildə getmək. Və ondan sonra da, yəni həm erməniləri müdafiə edirlər, həm də Azərbaycanda insan haqlarını, yəni belə çox qəribədir. Burada Amnesty International-ın və bu kimi mətbuatın da ermənilərlə bir əlaqəsi görünürmü? Yoxsa bu ancaq öz ölkələrinin sifarişlərini, siyasi və bir də sponsorların sifarişlərini? İstənilən halda, məsələn, Guardian qəzetinə hansısa deyək, erməni şirkətlərlə və s. maliyyə bağlılıqları var bu öz yerində. Amma bunların məqsədləri təkcə yalnız erməni, əslində ermənilərdən də bunlar lazım gələndə bir vasitə kimi istifadə edirlər, belə götürəndə, məsələn deyək də. Ona görə də Guardian-ın daha çox uzağa gedən məqsədləri var və o Guardian təkcə yəni erməni lobisinə bağlı bir qəzet kimi biz deyə bilmərik. Onların müxtəlif o güclərin təsir
təsiri altında olan dünyada sarı daha çox sarı mətbuat kimi, daha çox reket mətbuatı kimi ad çıxartmış bir Guardian qəzetidir, amma beynəlxalq miqyasda. Yəni onlar məsələn deyək böyük sifarişlər alırlar bir şirkəti vurmaq üçün, yəni bir dövləti vurmaq üçün bu başqa bir tərəfin sifarişlərini qəbul edirlər və bunu həyata keçirirlər və zaman-zaman da Guardiandan Azərbaycana qarşı məsələn deyək ki, istifadə ediblər və əgər Guardian heç nə yazmasaydı bu dövrdə, orada biz təəccüblənməli olardıq. Nəinki yazdığına görə. Qərb cəmiyyəti necə? Amnesty International və bu kimi, yəni ki, Guardian müstəqildir, amma yəqin ki, o müstəqillik satılmaq azadlığıdır. Yəni ki, kimə istəsə satıla bilər də, belədir. Bu tipli bəyanatlara qərb cəmiyyəti, ictimaiyyəti etibar edirmi? Yoxsa necədir? Onların nüfuzu necədir öz cəmiyyətlərində? Bilirsiniz, istənilən şəxs, məsələn, tax ki, kimsə bir ölkəyə gedirsə, həmin ölkə ilə maraqlanır. Axtarış sistemlərində bir axtarış verəndə, onun qarşısına 10 dənə belə yazı çıxanda, məsələn, Amnesty International-ın bəyanatı, hansısa bir başqa bir təşkilatın qara yaxması, ölkədə təhlükəsizliklə bağlı hansısa bir ölkənin xəbərdarlığı və s. çıxanda o bundan ehtiyatlanır, vaz keçir, daha bir onun belə deyək axtarışları içərisində daha təhlükəsiz görünəni seçib gedir. Məsələn deyirəm də. Əlbəttə bunun biz desək ki, təsirsizdir, ümumiyyətlə təsiri sıfırdır, bu da düzgün deyil. Bunun mənfi təsiri var. Ölkənin imicini korlamaq, belə deyək, siyasi dairələrdə imici korlamaq, iqtisadi dairələrdə imici korlamaq. Məsələn, bir neçə il bundan qabaq Azərbaycanın kredit reytingini aşağı salmaq üçün nələr elədilər, o barədə biz sizlə burada danışmışıq. Məsələn, o alınmayanda, indi məsələn deyək ki, turizmə qarşı total bir baskı var, onunla da anons verdilər. Hətta bizim o dırnaqarası bizimkilər də dedilər ki, biz bu Azərbaycana qarşı turistlərin gəlməməsi üçün Azərbaycana əlimizdən gələni eləyəcəyik. Və elə bax, bu onun kampaniya, həm də onun tərkib hissəsidir Azərbaycana turist axınının, Azərbaycana oturuşmuş turistik ölkə olmaq istəyinin qarşısını almaqdır və bu bir yandan ölkənin iqtisadi vurmaq niyyətidir. O, bir tərəfdən ölkənin dünyaya açılmasının qarşısını almağa yönələn çox gedişli bir məqsəddir və təbii ki, burada da nədir? Bax, bu indi futbol yarışı dünyanın nə qədər ölkəsinə, özü yalnız Avropa ölkəsinə yox, canlı yayımlanacaq. Ondan sonra təxminən bir 40 min 50 min arası, yəni deyək, insan Azərbaycana məhz buna görə gələcək. Onun eləsi var, bir günlüyünə gələcək, eləsi görə uzun müddətə gələcək, gəlmişkən ölkə ilə də tanış olacaq. Hamısı informasiya daşıyıcılardır, gedib belə deyək, ölkə haqqında xoş təəssüratlar. Çünki o bəyanatı verənlər yaxşı bilir ki, bu Azərbaycana gələn şəxsin ən azı 95%-i yaxşı təəssüratla qayıdacaq. 5% ola bilsin aeroportda kimsə nəsə keçəndə, nə bilim mən şəhərdə nəsə axtaranda, nə yeməkdə, hansısa taksi sürücüsü ona daha çox pul alarsa, nəsə bir narazı qala bilər. Amma 95% xoş təəssürat, ən azı deyirəm, qayıdacaq və bunu istəmirlər ki, 95%-in xoş təəssüratla qayıtması. Görün nə qədər onun çevrəsində informasiya, bilavasitə informasiya yaratması və bu da bütün dünyada turizm nəyin hesabına inkişaf edib? Biri gedib gəlib qonşusuna, ailəsinə danışıb ki, orada yaxşıdır, onlar da oraya qoşulub gedib. Bütün ölkə sadəcə ölkənin imicidir, müsbət imicidir, formalaşdırılmasıdır. Bəli, biz Azərbaycana qarşı yəni müxtəlif istiqamətlərdə baskılar aparılır, həmin qüvvələr və o da bunun tərkib hissəsidir. 6 gün qalıb, yəni bugün ayın 23-dür, mayın 23-ü, 6 gün qalıb. Bəzi, yəni ki, söhbətlər də eşidilir. Yerli tərəfdaşları, yəni Amnesty International-ın, Guardian-ın və başqalarının yəni yerli tərəfdaşları var, yəni ki, onların hərəkətlərini necə qiymətləndirirsiniz? Nəsə bir hərəkətlənmə müşahidə olunurmu və yaxud gözləyirsiniz? Bəli, ənənəvi şəbəkə var. Mən deməzdim o Amnesty International-ın şəbəkəsidir. Amma ki, məsələn, o məlum bizim şərti erməni... İdeya... Bəli, əslində Amnesty International-da qoşurlar ora və Amnesty International-da qoşulur ora öz məqsədləri üçün o şəbəkədən bəhrələnir. Həm ideya, beyəhdiyyətə, həm fikirləri. Bəli, onlarda ənənəvi fəallıq var. Elə Amnesty International-ın web səhifəsinə baxanda məlum, belə deyək, sifətləri orada görəcəksiniz. Yəni görəcəksiniz və biləcəksiniz ki, buradakı müttəfiqləri onların iş başındadır və bu kampaniya Azərbaycanın məsələn bu çempionatın keçirilməsindən əleyhinə informasiya dəstəyi verən, kampaniyalara qoşulan şəxslərin çoxu da elə burada bir qismi də burada oturur.
Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı hüquq müdafiəçisi Sahib Məmmədov idi. Biz onunla Amnesty International-ın anti-Azərbaycan bəyanatı haqqında danışırdıq. Biz idmanın da, musiqinin də Azərbaycana qarşı qərəzli şəkildə siyasiləşdirildiyinin, insan haqlarının da müstəqil adlandırılan qəzetlərin də siyasi oyunlarda bir alət olduğunun əyani sübutlarla şahidləriyik. Bütün bunlar hamısı ona hesablanıb ki, Azərbaycan Dağlıq Qarabağı öz tərkibinə de facto qaytara bilməsin. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədik.